Dünyada elə bir ölkə yoxdur ki, əngəlli kimi qeydiyyatdan keçən insanların 90-95% işlə təmin olunsun. Bu fantastik, gözəl bir nəticə olardı. Azərbaycanda belə bir nəticənin olduğuna açığı inanmıram. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Emindir. Qonağım isə Real Partiyasının icra katibi, iqtisadçı Natiq Cəfərlidir. Natiq bəylər Dövlət Statistika Komitəsinin açıqladığı bir sıra məlumatlara, o cümlədən illik inflyasiya səviyyəsinə, 8 ay ərzində əhalinin xərclədiyi vəsaitə diqqət çəkəcəyik. Natiq bəy, Dövlət Statistika Komitəsinin açıqladığı məlumata görə bu il 5 milyona yaxın məşğul əhali var. Bunun da 600 mini fiziki məhdudiyyətli şəxsdir. Bir sual doğur ki, burada təxminən mən bildiyimə görə elə ölkədə 600 min civarında fiziki məhdudiyyətli şəxs var. 632 min olsun. Yəni bu fiziki məhdudiyyətli şəxslərin hamısının işləməsi mümkündürmü? Bu rəqəmlər yəni reallığı əks etdirirmi? Ümumiyyətlə 5 milyon məşğul əhalinin olması özü sual doğurur. Yəni bunlar nə dərəcədə doğrudur sizcə? Əslində, Azərbaycanda məşğulluqla bağlı, əmək bazarı ilə bağlı statistik rəqəmlər, rəsmi statistika həmişə ciddi suallar doğurur ən azından. Çünki Azərbaycanda əmək qabiliyyətli əhalinin sayı təqribən 5.5-5.6 milyona yaxındır, ümumi götürsək. Və rəsmən çalışanların, yəni muzla çalışanların, əmək müqaviləsi ilə çalışanların sayı 1.6 milyondur. Bunun 910 mindən biraz çoxu dövlət sektorundadır, yerdə qalanı özəl sektordadır. Və yerdə qalan təqribən 4 milyona yaxın insan qalır ki, bunların da hökumət müxtəlif statistik məlumatlarda müxtəlif kvalifikasiyalara uyğun olaraq əmək məşğulluğu ilə, yəni əmək qabiliyyətli insanların məşğulluğu ilə rəqəmləri açıqlayır. Məsələn, sual doğuran məqamlardan biri ondan ibarətdir ki, bu 4 milyon insan təbii ki, işsiz deyil. Yəni, ölkədə bu qədər işsiz ola bilməz. Olsaydı, çox böyük sosial təlatumlar olardı. Deməli, bunlar haradasa çalışılmır. Amma bunların çalışanların təqribən 1.7 milyonunu aqrar sektora aid edirlər. 1.6-1.7 milyon arasını aqrar sektorda aid edirlər. Bu da yanlış yanaşmadır. Çünki burada yeganə kriteriya insanın öz adına və yaxud da ailə üzvlərinin adına olan torpaq sahəsi ilə ölçülür ki, bu da doğru yanaşma deyil. İnsanlar var ki, çox kiçicik torpaq sahələri var. Ümumiyyətlə, orada əmək fəaliyyəti ilə, istehsal fəaliyyəti ilə məşğul ola bilmirlər müxtəlif problemlərə görə. Ona görə də bu sırf adına torpaq olanı fermer kimi qeydiyyata alınması yanlış yanaşmadır. Yəni, ölkədə 1.6-1.7 milyon insanın kənd təsərrüfatında çalışdığını demək də doğru deyil. Yəni, burada suallar doğur. Təqribən 600 minə yaxın insanın isə böyünlə çalışdığını elan edirlər. 600-650 min arası. Bu da doğru yanaşma deyil. Çünki hər böyünü açmış şəxsin işlə məşğul olduğu anlamına gəlmir. Mənim də tanıdığım var, yəqin ki, bizim izləyicilərimizin də tanıdığı onlarla insanlar var ki, adlarına böyün var, amma bir fəaliyyət növləri yoxdur. Fəaliyyətlə məşğul olunurlar və boş hesabat verirlər. Yəni, bu da böyünlə çalışan adlarına böyün olan insanların özlərinin də çalışma anlamına, pul qazanma anlamına, məşğulluq anlamına gəlmir. Bundan başqa özünün məşğulluq proqramları çərçivəsində, 100 minlərlə insanın işlə təmin olunduğunu söyləyirlər. Bunun da bir kriterləri yoxdur. Bunun da bir ciddi əsaslandırılmış statistik məlumatları yoxdur. Çünki özünü məşğul olan insanların sayının çox olması o demək olardı ki, bunların ümumdaxili məhsulda formalaşmasında pay olmalıydı, vergi ödəyicilər kimi pay olmalıydı, ümumiyyətlə gəlirlərin həcmində bir pay olmalıydı. Çox təəssüf ki, bu da yoxdur. O ki, qaldı əngəlli insanlar məsələsinə, dünyanın bir çox ölkələrində belə bir praktika var ki, əngəlli insanları işlə təminatında pozitiv ayrımcılıq prinsipindən istifadə olunur. Yəni, şirkətlər əgər əngəlli insanları işə qəbul edirlərsə, onlara müxtəlif vergi güzəşləri tətbiq olunur. Azərbaycanda bu vergi güzəşləri də yoxdur və demək olar ki, əngəlli kimi qeydiyyatda olan insanların tamamına yaxın işlə təmin olunması baş veribsə, bu fantastik bir, gözəl bir nəticə olardı. Biz hamımız istəyərdik ki, əngəlli insanların ictimai həyata, iş həyatına malik olmaları, onların inteqrasiya olunması cəmiyyətə çox vacib amillərdən biridir. Amma açığını deyək ki, bu qədər insanın işlə təmin olunduğunu söyləmək mümkün deyil. Yəni, bu statistika ən azından şübhə doğurur. Məndə belə bir təsəvvür var ki, sanki bu necə baş verir? Bayaq qeyd elədiyim kimi, 1.7 milyona yaxın insanın kənd təsərrüfatında çalışdığını, aqrar sektorda çalışdığını varsayımı ilə
Azərbaycan hökuməti məlumatları açıqlayıb. Hansısa bir ailədə torpaq sahəsi, adına torpaq sahəsi olan əngəlli insan varsa, onu da sanki orada məşğulluq kimi qeydiyyata alırlar. Mən başqa bunun izahı yoxdur. Çünki dünyada elə bir ölkə yoxdur ki, əngəlli kimi qeydiyyatdan keçən insanların 90-95% işlə təmin olunsun. Bu fantastik, gözəl bir nəticə olardı. Azərbaycanda belə bir nəticənin olduğuna açığı inanmıram. Və yaxud da adına vöyn açılanlar da var. Yəni, ailənin tərkibində kiminsə əngəlli insanların adına vöyn açılır və müəyyən fəaliyyət göstərilir və yaxud da heç göstərilmir. Fərqi yoxdur bunun. Amma vöyn açıldığı əngəlli insan olduğunu nəzərə alaraq bunu da məşğulluq kimi, iş yeri kimi, məşğulluq kimi qeydiyyata düşməsi çox güman ki, baş verir. Natiq bəy, Azərbaycan hökuməti bu həqiqəti əks etdirməyən rəqəmləri istimailəşdirməklə nə qazanır? Nədir məqsəd burada? Burada bizdə Azərbaycanda statistika siyasiləşib də uzun illərdir siyasiləşib. Azərbaycan hökuməti deyir ki, Azərbaycanda cəmi 6.8% işsiz var. Əmək qabiliyyətli insanlara sayda dediyim kimi 5.6-5.7 milyona yaxındır. Belə çıxır ki, muzla çalışanların da sayı 1.6 milyondur. Əgər bu rəqəmlər üzərindən biz çıxış eləsək, Azərbaycanda işsizliyin həddindən artıq yüksək olduğu üzə çıxa bilərdi. Ona görə də əmək qabiliyyətli insanları obraz desək yerbəyer olunmalıdır ki, işsizliklə bağlı o səsləndirilən 6.7-6.8% rəqəmə uyğun gəlsin. Hətta bu son zamanlar pandemiya ilə əlaqəli artdı. Pandemiyadan öncə cəmi 4.8% işsizlik elan olunmuşdur. Yəni bu sərf statistikanın və yanlış statistikanın rəqəmlərlə rəqs olunmasının obrazı desək səbəbi məhz o siyasətin rəqəmsal ifadəsini təcəssüm etdirməkdir. Yəni işsizlik 6.8%-dirsə, deməli yerdə qalan insanların hardasa məşğul olduğunu açıqlamaq lazımdır ki, ortalığa da bax belə rəqəmlər çıxır. Zaten buna inanan yoxdur açıqlanan rəqəmlərə. Burada o rəqs etməyin mənası qalırmı ki rəqəmlərdən? Qalır, mən sizə deyim, biz daxildə buna inanmırıq. Amma siz beynəlxalq hesabatların istənilərini götürün, Dünya Bank olsun, Beynəlxalq Valuta Fondu olsun və yaxud da Avrasiya İnkişaf Bankı olsun, Avropa Yenidən Qurma və İnkişaf Bankı olsun. Bütün o beynəlxalq nüfuzlu təşkilatların hesabatlarında hökumətin rəsmi statistikalarına əsaslanırlar ki, onlar da Azərbaycanın müxtəlif reytinglərdə yerinin yaxşılaşdırılmasında kömək olur. Heç də təsadüfü deyil ki, Dünya Bankının və yaxud da Davos Forumunun reytingi ilə Azərbaycan hakimiyyəti, Azərbaycan hökuməti qürurlanır. Çünki o reytinglərdə üst sıralara çıxmağımızın səbəbi məhz bu rəsmi statistikaya əsaslanmaqdır. Natiq bəy, bugün açıqlanan inflyasiya səviyyəsi də diqqət çəkir. Deməli, belə ki, ötən ilin istehlak qiymətləri indeksi ilə müqayisədə bu il 5%-ə yaxın inflyasiya artıb. Ötən ilin eyni dövrünə nisbətən 104.8%, o cümlədən ərzaq məhsulları üzrə 105.4%, qeyri-ərzaq məhsulları üzrə isə 110.42% inflyasiyadır. Bu əhalinin bugünkü yaşayış səviyyəsi ilə inflyasiyanın uyğun olmadığı bir vaxtda, maaşla, təqaüdlə bu uyğun olmadığı bir vaxtda bu cür inflyasiya siyasətinin yürüdülməsi nə dərəcədə doğrudur sizcə? Azərbaycanda inflyasiyanın, əsasən də ərzaq inflyasiyasının çox sürətlə getdiyi gündəlik həyatımızda hiss edirik. Hətta hökumətin rəsmi rəqəmlərində ərzaq inflyasiyasının 5%-dən bir az çox elan olunmasına baxmayaraq, real rəqəmlərdə, real ifadədə iki rəqəmli həddə yaxınlaşmışıq. Çünki nəyə görə mən bunu əminliklə deyirəm? İki rəqəmli deyəndə üstəyəm, konkret 9-10% civarındadır. Ərzaq inflyasiyası 10% civarındadır təqribən. Çünki Azərbaycanda ərzaq inflyasiyasının hesablama qaydaları çox köhnədir. Yəni o ərzaq səbəti anlayışı var Azərbaycanda inflyasiyanın hesablama qaydalarına uyğun olaraq. O ərzaq səbətinə daxil olan mal və xidmətlərin sayı məhduddur. Məsələn, dünya ortalamasında 560-dan çox ərzaq məhsulları üzrə inflyasiya hesablanırsa, bizdə 300-ə çatmır, 270-280-də bu ərzaq adları üzrə inflyasiya hesablanmaları olur ki, bu da doğru yanaşma deyil. Bütün növlər üzrə, bütün məhsul növləri üzrə inflyasiyanın hesablanması qaydaları Azərbaycanda tətbiq olunsaydı, kifayət qədər yüksək rəqəmlər alınardı. Bu bir. İkincisi, inflyasiya hesablanarkən ən aşağı qiymətlər götürülür. Yəni, monitoring zamanı ən aşağı qiymətlər harada təsbit olunursa, o qiymətlərə görə hesablamalar aparılır ki, bu da doğru deyil. O, ən azı ortalama qiymətlər götürülməlidir və ortalama qiymətlərlə hesablamalar aparılsa, Azərbaycanda inflyasiyanın əsasən də ərzaq inflyasiyasının daha yüksək olduğu üzə çıxacaq. Ərzaq inflyasiyasının, ümumiyyətlə, Azərbaycanda qiymət artımının yüksək templə getməsinin obyektiv-subyektiv səbəbləri həmişə olub.
İndiki dövrdə obyektiv səbəbi, yeganə obyektiv səbəbi hətta dünyada davam edən pandemiyanın ərzaq inflyasiyasına, ərzaq qiymətlərinə, ərzaq indeksinə təsirləridir. Logistikanın bahalaşması, yol xərclərinin artması və bəzi ölkələrin etatist siyasəti, o daxili bazarı qorumaq üçün konservativ siyasət yürütmələri, vergi və gömrük rüsumlarını ithal üçün artırılması, məsələn Rusiya timsalında biz bunu görürük, taxıl məhsullarının ixracatına olan rüsumu birdən-birə hər tonuna 50 euro artırdı Rusiya və bu da taxıl məhsullarının və ondan alınan məhsulların, taxıl və un məhsullarının bahalaşmasına səbəb olub ətraf ölkələrdə. Yəni, bu obyektiv səbəbdir. Amma Azərbaycanda daha çox subyektiv səbəblər təsir edir, təbii ki. Bu məmur biznesidir, rəqabətsizlik mühitidir, vergi və gömrük siyasətinin məntiqsizliyidir. Çünki indiki pandemiya şəraitində ümumiyyətlə gömrük və vergi siyasəti daha çevik olmalıydı, daha çox endirimlər, daha çox təşviq siyasəti olmalıydı. Bunu da biz görmədik. Və nə qədər qəribə səslənsə də, Azərbaycan iqtisadiyyatında ağarma adı altında aparılan əməliyyat, biz bunu dəstəkləməliyik. Təbii ki, iqtisadiyyat ağarmalıdır, iqtisadiyyat leqallaşmalıdır. Amma bunun altı doldurulmadığından leqallaşmanın özü belə bahalaşmaya səbəb olur. Əvvəllər qeyri-legal gətirilən məhsullardan toplanan gömrük rüsumları daha az idi qeyri-legal şəkildə, rüşvət şəklində açıqda isə. İndi bunu leqallaşdıranda daha baha başa gəlir. Altı doldurulmadığından deyirsiniz. Biraz konkret onu açıqlasanız nə demək istəyirsiniz? Söhbət ondan gedir ki, ağardılması ilə bağlı, hökumətin ağardılma siyasətini şəxsən mən də bizim təşkilatda hamımızda dəstəkləməliyik. Çünki iqtisadiyyat leqallaşmalıdır, leqal iqtisadiyyat olanda iqtisadiyyatın inkişafı üçün də daha geniş imkanlar və fürsətlər yaranır. Amma leqallaşmadan öncə gömrük və vergi siyasətində vergi dərəcələndirilməsi normal hala gəlməli idi. Əsasən də gömrükdə. Ümumiyyətlə, gömrüyün ayrıca bir qurum kimi qalmasına ehtiyac yox idi. Gömrük komitəsinin yığdığı vəsaitin 70% vergidir. Əlavə dəyər vergisidir. Adından da göründüyü kimi əlavə dəyər vergisi olduğundan bu nəyə görə gömrük komitəsində qalmalıdır? Elə vergilər departamentinə və yaxud da İqtisadiyyat Nazirliyinə transfer olunması daha doğru olardı ki, sonradan vətəndaşlar və iş adamları zülüm çəkirlər bu əvəzləşdirmə əməliyyatlarını həyata keçirərkən. Çünki əlavə dəyər vergisini gömrükdə ödəyəndən sonra daxili bazarda əvəzləşdirmə fürsətləri var. Amma bu əvəzləşdirmənin çətinliyi prosesin ağırlaşmasına səbəb olur ki, bu da qiymətləri artıran amilə çevrilir. Yəni, burada birinci struktur olaraq vergi və gömrüyü normal hala gətirmək lazım idi və çox pilləli vergi və gömrük siyasətindən daha sadələşdirilmiş və daha az pilləli vergi və gömrük siyasətinə keçmək lazımdır. Əvvəllər 7-15 pilləli hətta gömrük rüsumları var idi. İndi sonradan müxtəlif tənqidlərdən sonra bunu 3 pilləli sistemə keçirdilər. Bu da çoxdur. Yəni, 3 pilləli sistem də çoxdur və fərdi qaydada vətəndaşlarla işləyən məmurdan asılı vəziyyətə düşür. Yəni, elə yayğın və çətin bir dildə yazılmış gömrük əsasnaməsi var ki, istənilən şəxsə 0% tətbiq edə bilərlər, 15% tətbiq edə bilərlər mal xidmətlərin növləri üzrə. Və bu, artıq insan faktorunun önə çıxmasına səbəb oldu. İndi ağardılması ilə bağlı proseslər başlayanda gömrük komitəsi bu söz-söhbətləri də nəzərində alaraq ki, gömrük komitəsi bağlana bilər, birləşdirilə bilər, müstəqil qurum kimi qalmaya bilər, belə söhbətlər bilirsiniz ki, çoxdan gedir. Özünün mövcudiyyətini sübut etmək, öz mövcudiyyətinin daha doğru olduğunu, ayrıca qurum kimi qalmağın daha doğru olduğunu sübut etmək üçün ağardılma prosesi çərçivəsində 15%-lik gömrük rüsumlarına daha çox üstünlük verir. İnsanları incidir, iş adamlarına daha çox rüsum ödəməyə məcbur edir ki, və hər ayda xatırlayın gömrük komitəsinin sədri, əsl o pambıq yığan kolxoz sədrləri kimi çıxıb planı artıqlaması ilə yerinə yetirdiyi bəyanatları verir. O planın artıqlaması ilə yerinə yetirməyi o qiymət artımının əsasını təşkil edir. Çünki gömrük rüsumu istənilən, ödənilən gömrük rüsumu iş adamının cibindən çıxmır. Sonuc itibarilə ən sonunda hər birimizin cibindən çıxır. Çünki iş adamı gömrük rüsumunu çox ödəyirsə, satdığı malın göstərdiyi xidmətin qiymətini qaldırır. Bu, normalda da o ziyanlı işləməli deyil. Ona görə də o gömrük rüsumlarına artıq ödənişlərin olması, artıq yığımların olması dolayısıyla bizim cibimizə ziyan vurur və bizdən çıxır. Ona görə də altı doldurulması deyəndə məhz gömrük rüsumlarını normal, ən maksimum daha doğrusu 2 pilləli bir sistemə keçirtmək lazım idi. Maksimum həddi 15%-dən 10%-ə salmaq lazım idi. Bundan başqa fərdi qaydada sahibkarların mal gətirməsinə qoyulan o məhdudiyyətlər aradan qalxmalı idi. Bilirsiniz ki, cəmi 300 dollar məhdudiyyət qoyulub ki,
absurd bir məhdudiyyətdir pandemiya dövründə. Bu artırılmalıydı. Hətta mən düşünürəm ki 10 minə qədər artırmaq lazım idi. Bax bütün bunlar qiymətlərin tənzimlənməsində mühüm rol oynaya bilərdi. Ona görə də indiki şəraitdə hətta ağarma prosesi belə qiymət artımına səbəb olur. Natiq bəy, bir məsələyə də diqqət çəkməyinizi istərdim. Açıqlanan məlumata görə yanvar-avqust ayları ərzində əhali 13 milyard manat əzaqa pul xərcləyib. Bizim kimi kiçik bir ölkə üçün, cəmi 10 milyonluq əhali üçün bu rəqəm böyük rəqəm deyilmi? Yəni belə çıxır ki, insanlar ancaq qazandığını əzaqa xərcləyir. Rəsmi rəqəmlərə görə, bir daha təkrarlayım, rəsmi rəqəmlərə görə Azərbaycanda ərzaq məhsullarına spirtli içkilər və tütünü də bura əlavə eləsək, xərclənən vəsaitinin 55-56%-ini bu istiqamətdə xərcləyir. Sırf ərzağa təqribən 50%-ə yaxını xərclənir. Yəni insanın qazandığı hər manatın 50 qəpiyi ərzağa xərclənir. Bu çox biabırçı rəqəmdir. Bu hətta kasıblıq göstəricisidir. Dünyada maraqlı araşdırmalar və indekslər var və belə bir qənaətə gəlinib ki, insan əhalinin böyük bir hissəsi, yəni insanlar qazandığının 20%-dən çoxunu ərzağa xərcləyirsə, o kasıb adamdır. O ölkə kasıb ölkədir. Çünki bu çox vacib məsələdir. Bizdə kommunal xidmətləri də onun üzərinə gəlsək, təqribən 80%-ə yaxınlaşır, 75-80%-ə yaxınlaşır əhalinin ərzağa və kommunal xidmətləri. Bu elə əsl kasıblıq və əhalinin kasıb yaşamasının göstəricisidir. Çünki maaşlar o qədər aşağıdır ki, qazanc o qədər aşağıdır ki, əldə olunan vəsaitin rəsmi rəqəmlərə görə, bir daha təkrarlayıram, yarısı sırf ərzağa gedir. Normalda, məsələn, Amerikanı götürsək 12%-dir, Avropa ortalaması 10-11%-dir, Fransada 8-9%-dir, Almanyada yenə o qədərdir, Rusiyanın özündə belə 21-22%-dir. Amma bizdə 50%-ə yaxınlaşıb və 50% civarındadır ərzağa xərcləmə vəsait. Bu, həm gəlirlərin az olmasının göstəricisidir. Həm də insanların pis dolanışığının göstəricisidir ki, insanlar ərzağa daha çox pul xərcləməyə məcbur olurlar və bu rəqəmlər açığı onu göstərir ki, Azərbaycanda gəlirlərin aşağı olması ilə yanaşı, ərzaq qiymətlərinin də yüksək olması əhalinin qazandığı pulun böyük bir hissəsinin məhz yeməyə, içməyə, yəni gündəlik tələbata xərcləməsinə üstünlük verir. Halbuki insan gündəlik tələbata 10-15%-ni cəmi xərcləsə, yerdə qalan vəsaitlə özünü inkişaf elətdirə bilər, müxtəlif kurslara yazıla bilər, xaricə səfərlərə gedə bilər. İndi pandemiyanı yadımızdan çıxarsaq, post-pandemiya dövründə və yaxud da pandemiyadan öncəki dövrdə elə olmalı idi. İnsanlar səfərlərə gedə bilər. Biz nəyə görə pandemiyadan öncəki çoxlu sayda səfərlərdə görürdük ki, hava limanlarında Avropalı yaşlı insanlar, məsələn, əsasən təqaüdçülər səfər edirlər. Çünki onların aldığı təqaüdün cəmi 10-15%-ni gündəlik xərclərinə ay ərzində xərclər. Yerdə qalan vəsaitlə səyahət edirlər, özlərinin xoşbəxt yaşamağını saxlayırlar. Bizdə elə deyil. Bizdə qazancın böyük bir hissəsi ərzağı və kommunal xərclərə gedir. Bu, keçən illə müqayisədə də 2,6% artıbdır ərzağa xərclənən vəsait. Bu, qiymətin artımına qiymət artımına aid. Həm qiymət artımına dəlalət edir, həm də inflyasiyanın yüksək olduğunu nəzərə alsaq, deməli, cəmaat, insanlar daha az ərzaq almaq məcburiyyətində qalır. Çünki inflyasiyanı da nəzərə alsaq, qiymət artımının belə sürətlə getdiyini nəzərə alsaq, keçən ilə nisbətən bu il ən azı bir 5-6% artım olmalı idi inflyasiyanın üzərinə gəlsək. Deməli, həm azalırlar, daha azalırlar, həm də ki, qiymət artımı insanların gündəlik tələbat mallarına çıxış imkanlarını məhdudlaşdırır getdiyicə. Natiq bəy, başqa bir statistik məsələyə də diqqət çəkmək istəyəm. Deməli, ötən ilən 8 ay ilə müqayisədə bu il Azərbaycan iqtisadiyyatına investisiya qoyuluşu ümumilikdə 10%, neft sektoruna isə 8,5%, qeyri neft sektoruna isə 11,3% azalıbdır. Bu investisiya qoyuluşunun azalması sizcə nə ilə əlaqədərdir? Bir çox səbəblər var burada da. Birincisi, bu tendensiya davam edəcək. Əsasən də neft sektorudur. Azərbaycanda investisiyaların təqribən 90-cı illərin ortalarından 2018-ci ilə qədər bir sabit qalması, hətta çox yüksələn xətlərlə olması böyük enerji layihələri ilə bağlı olub həmişə. Yəni, Azərbaycana qoyulan hər 10 dollardan 9-u enerji sektorundadır. Ona görə də birinci növbədə o böyük neft layihəsi, 94-cü ildə böyük neft layihəsi
imzalanandan sonra böyük investisiya layihələr, investisiya vəsaitləri gəldi. Bakı-Tbilisi-Ceyhan işlənən zamanı gəldi. Ən sonuncu isə Cənub Qaz Dəhlizi layihəsi idi, Şahdəniz 2 layihəsi idi ki, kifayət qədər böyük həcmdə investisiyaların gəlməsinə səbəb oldu. İndi bu investisiya layihələri bitib, yəni böyük investisiya layihələri bitib, yeniləri də gözlənilmir. Bəzi müqavilələr var, onun da həcmi o qədər də böyük deyil. Sokarın imzaladığı bir neçə yeni neft layihələri var ki, orada həcm çox kiçikdir. Yəni investisiyalar 10 və yaxud da 100 milyonlarla ölçülür, halbuki bundan öncə milyardlarla ölçülürdü. Ona görə də bu tendensiya davam edəcək, yəni enerji sektoruna investisiyaların gəlməsi azalacaq. Qeyri-neft sektoruna investisiyalar ona görə gəlmir ki, Azərbaycanda investisiya mühiti bərbaddır. Yəni, investisiya mühitinin əsas göstəricisi ədalətli məhkəmə sistemidir. Ədalətli məhkəmə sistemi olmayan ölkəyə investisiya gəlmir. Söhbət burada nə demokratiyadan, nə insan haqlarından getmir. Sadəcə elementar məhkəmə sistemi normal olmalıdır. Niyə öz üstəyəm ədalətli məhkəmə sistemini qura bilmir Azərbaycan hökuməti? Bu artıq fundamental sistem problemidir. Azərbaycanın indiki sistemi işlək deyil, artıq dayanıqlı deyil. Sərf vertikala söykənən prezident respublikasıdır, bildiyimiz kimi bizdə və həddindən artıq yüksək səlahiyyətlərə malik prezident var. Prezident həm dövlət başçısıdır, həm hökumət başçısıdır. Faktiki olaraq, çünki Nazirlər Kabinetini toplantılarını o keçirir, nazirləri o təyin edir, o çıxardır, nazirləri o görüşür, tapşırıq verir. Yəni həm hökumət başçısıdır, həm dövlət başçısıdır. Həm də faktiki olaraq qanunvericilik hakimiyyətinin həm de facto, həm də de jure başçısıdır. De jure ona görə başçısıdır ki, ən böyük deputat korpusu yapan malikdir, yapındır, 70-ə yaxın deputatı var və onun yap partiyasında rəhbəri indiki prezidentdir. Yəni de jure də parlamentə də nəzarət edir. De facto da nəzarət edir, çünki seçki sistemi yoxdur, seçki mühiti yoxdur. Kim hakimiyyətin istədiyi insanların parlamentə düşməsi təmin olunur. Həm də üstünə üstlük məhkəmə hakimlərini də prezident təyin edir. Konstitusiya məhkəməsindən tutun da yerli məhkəmələrə qədər bütün məhkəmə hakimiyyətində prezident təyin edir. Yəni belə sərt vertikala söykənən prezident respublikasında normal məhkəmə hakimiyyətinin olması mümkündür. Ancaq prezident xatırlayırsınızsa, səhv etmirəmsə 2 il öncə məhkəmələrin sağlamlaşdırılması istiqamətində bir fərman verdi. Prezident özü ədalətli məhkəmənin olmasını istəyirsə, o zaman niyə ədalətli məhkəmə sistemi yaranmır? Bilirsiniz, bizdə iki şeyi həmişə qarışdırırlar da, kəmiyyət və keyfiyyət dəyişikliklərini də qarışdırırlar. Bizdə təhsilin və səhiyyənin vəziyyətindən belə danışanda, abonentlərimiz tənqid edəndə daha doğrusu, abonentlərimiz deyir ki, görürsünüz mü, ölkədə 3500 məktəb tikilib, 600 xəstəxana tikilib son 20 ildə bu qədər investisiya qoyulub, bu kəmiyyət dəyişikliyi. Və bu keyfiyyət dəyişikliyinə keçməlidir, nə təhsildə, nə səhiyyədə. Eyni şey də məhkəmələrə aiddir. Məhkəmələrin işlərinin yaxşılaşdırılması deyən kimi yeni binalar tikilməyə başladı. Yəni, bu yaxınlarda da Sumqayıtda səfərləmirəmsə, böyük bir məhkəmə kompleksi açıldı. Yəni, bu kəmiyyət dəyişikliyidir. Bu keyfiyyət dəyişikliyinə keçməsi üçün məhkəmələrin hakimləri icra qolu, hakimiyyətin icra qolundan asılı olmadan fəaliyyət göstərilməsi təmin edilməlidir. İndi isə asılıdır. Birbaşa qanunvericiliyə görə. Kim təyin etməlidir hakimləri sizcə? Dünya praktikasına görə hakimlərin təyinatının müxtəlif formaları var və Konstitusiya Məhkəməsinin hakimlərini, məsələn, bir hissəsini prezident təyin edir, bir hissəsini parlament təyin edir, bir hissəsini isə məhkəmə hüquq camiyası seçir. O cümlədən ali məhkəmə, o cümlədən yerli məhkəmələr. Bizdə məhkəmə hüquq şurası adlanan qurum Ədliyyə Nazirliyinin tərkibindədir. Yəni, faktiki olaraq hakimiyyətin icra qoluna, yəni nazirliyə tabedir və nazirliyin nəzdində fəaliyyət göstərir. Bax, buna görə də bizdə faktiki olaraq hakimiyyətin icra qolu həm prezident vasitəsilə, həm nazirlik vasitəsilə, Ədliyyə Nazirliyi vasitəsilə hakimlərin təyinatında birbaşa rol oynayır. Sadəcə parlament bunu təsdiq edir. Bəs Natiq bəy, məhkəmələrin ədalətli olmamasında nazirliyin, nazirin rolu nədən ibarətdir o zaman? Bilirsiniz necədir? Məhkəmələr ədalətli olması üçün çox da böyük belə fantastik dəyişikliklərə ehtiyac yoxdur. Bir dəfələrlə bununla bağlı ictimai çıxışlarımızda demişik. Bizdə məsələn, məhkəmələrin ədalətli olmasını prezident və yaxud da hakimiyyət səmimi qəlbdən istəyirsə, ümid eləyək ki, elədir. Ərkənd ki, təəssüf ki, bu görünmür. Bir apellyasiya məhkəməsi birinci oradan başlanılır da. Yəni, apellyasiya məhkəməsinin hakimləri və iş qaydası tamam dəyişdirilir.
Yerlərdə əgər rüşvətlə, tapşırıqla, ədalətsiz qərarlar qəbul olunursa yerli məhkəmələrdə, o gedib apellyasiyadan geri dönür. O zaman hər dəfə geri döndükcə yerli məhkəmələr düz işləməyə məcbur olacaqlar. Çünki geri dönən işlərdə də həmin hakimlər, səhv qərar verən hakimlər təbii ki cəzalandırılmalıdır. O zaman yerlərdə rüşvət verməyin mənası qalmayacaq və yaxud da tapşırılmağın mənası qalmayacaq. Çünki apellyasiya məhkəməsindən bu işlər geri dönəcək. Yəni bu baş vermirsə, ədalətli məhkəmə sisteminin qurulması çətindir. Bu bir. İkinci səbəb də ondan ibarətdir ki, Azərbaycanda ədalətli məhkəmə sistemi qurulsa və paralel olaraq maliyyə amnistiyası olmasa, ümumi bir lüstrasiya ilə bağlı qərarlar qəbul olunmasa, bir müddətdən sonra Azərbaycanda azadlıqda məmur qalmaz. Yəni hamısının məhkəmə işləri Yəni, hamısı korrupsiyon yerdir. Bəli, korrupsiya bulaşıb ya qanun pozuntularının iştirakçısıdır. Yəni, bir aşağıdan tutun da ta yuxarıya, ən yuxarıya qədər heç kim azadlıqda qalmaz. Yəni, bunu da özləri bilirlər. Özləri özlərinə qarşı belə mina hazırlaya bilməzlər. Bunun üçün paralel olaraq, yəni ədalətli məhkəməni qurmaq üçün bir tərəfdən də maliyyə amnistiyası, rehabilitasiya və lüstrasiya haqqında qanun da qəbul olunmalıdır ki, onların, həmin məmurların, bundan öncə buna qədərki fəaliyyəti ilə bağlı bir amnistiya elan olunur. O zaman o məmurlar gedib ya bizneslə məşğul olacaqlar, ya gedəcəklər başqa işlə məşğul olacaqlar, amma məmur olmayacaqlar. Yəni dövlətin məmurları iqtisadiyyatdan ayrılmalıdır. Və bunun da yolu tək ədalətli məhkəmə ilə yetərli deyil. Həm də paralel olaraq bəzi qanunvericilik aktlar qəbul olunmalıdır ki, maneçilik törədilməz. Natiq bəy, son olaraq qazın qiymətinin dünya bazarında qalxmasına da qısa bir şərhinizi işitmək istərdim. Bu qazın qiymətinin qalxmasının Azərbaycan üçün mənfəəti nədir? Dünyada qaz bazarı biraz qəlizdir. Yəni, bugünkü qiymətin qalxması 650-700 dolar hər bir kubometrə qədər qalxması bu spot bazarıdır. Yəni, gündəlik qaz futureslərinin ticarət olunduğu birjadır. Bu da əsasən sıxılmış qaza bağlıdır. Boru qazı ilə, yəni boru kəmərləri vasitəsilə uzun müddətli və orta müddətli müqavilələrlə qazın satılmasının qiymətində ciddi dəyişiklik yoxdur. Məsələn, bugün Rusiyanın Avropaya satdığı ortalama qazın qiyməti 230 dollardır. Təqribən, Almaniya məsələn 230 dollara satılır. Halbuki, Rotterdamda spot bazarında 700 dollar idi dünən satılmış qazın qiyməti. Yəni, qaz bazarı biraz qəlizdir. Ona görə də təbii ki, qiymətlərin yüksəlməsi Azərbaycan üçün əlavə dividend gətirir. Amma Azərbaycanın uzun müddətli müqavilələri var. Məsələn, Gürcüstanla, məsələn, Türkiyə ilə biz qiyməti durduq yerdə qaldıra bilmirik. Mümkün də deyil. Ona görə də, məsələn, biz Türkiyə üçün qiyməti qaldırsaq, Türkiyədə bizim qazın tranzitinin qiymətini qaldıracaq. Fərqi nə oldu? Biz qazın qiymətində olduğumuzu tranzitə verməyə məcbur olacağıq. Eyni qayda Gürcüstana da aiddir. Gürcüstan üçün qiyməti qaldıran kimi Gürcüstan da bizim tranzit xərclərini artıracaq. Yəni, burada bir qarşılıqlı anlaşma var ki, qiymətlər məqbul olsun və biz müəyyən artıma gedəcəyik gələn ildən. Bizim müqavilələr ən yaxşı halda bir ildən bir dəyişdirilə bilər. Gələn ildən ola bilər Gürcüstan üçün də, Türkiyə üçün də çox cüzi qiymət artımı, əgər indiki qiymətlər qalarsa qaz bazarında, arta bilər. Amma Avropaya satdığımız 10 milyarda yaxın kubmetr qazı da Avropaya satacaq, orada da qiyməti tez-tez dəyişdirə bilmirik. Çünki uzun müddətli müqavilələr bağlamışıq, artıq bağlamışıq. Həm Balqaristanla, həm Yunanistanla, həm İtaliya ilə, həm Balkan ölkələrinin bəziləri ilə. Biz hər ay və yaxud da hər gün qazın qiymətini qaldıra bilmərik. Bizim müqavilələr tamam fərqli konsepsiya ilə işləyir. Ona görə də qazın ümumilikdə dünyada qiymətinin qalxması Azərbaycanın valyuta gəlirlərinə pozitiv təsir göstərəcək, təbii ki. Amma bu o demək deyil ki, Azərbaycan qazını sabahdan elə 600-700 dollara sata biləcək. Çox sağ olun, Atibə, təşəkkür edirəm. Mən təşəkkür edirəm.